Salamlar hər birinizə. Həzm sistemi ilə bağlı video ilə qarşınızdayam. Bu gün həzm olmuş qida maddələrinin hara və necə sorulmasından da əşəcəm. Biz bilirik ki, həzm olmuş qidalardan yağlar və yağ tərkibli bütün maddələr, məsələn, misal olaraq göstərə bilərik A, D, E, K vitaminlərini, yəni bunlar da yağ tərkibli vitaminlərdir. Bunlar limfaya sorulur. Soruşa bilərsiniz ki, axı yağlar gliserin e, və yağ turşularına parçalanır. Düzdür. Yağlar parçalanır. Ancaq sonra nazik bağırsağın xovlarında birləşərək insani yağlara əmələ gətirir və limfaya sorulur. Limfa isə e, gedir, qoşulur yuxarı boş venaya. Digər maddələr e, indisə baxaq hara gedir, necə olur, ona baxaq. Şəklin fikir versəniz görərsiniz ki, bağırsaqdan qaraciyərə vena damarı gedir. Ümumiyyətlə həzm sistemindən çıxan vena gəlir qaraciyərə. Digər orqanlardan çıxan venalar isə birbaşa gedir aşağı boş venaya. Qida maddələri buna görə gəlir ki, yəni qaraciyərə, ona görə gəlir ki, daha doğrusu yəni bağırsaqdan çıxan vena Ona görə qaraciyərə gəlir ki, onun tərkibindəki qida maddələrinin tərkibindəki zərərli maddələri zərərsizləşdirərək oradan ürəyə getsin. Bilirik ki, qaraciyər 95% zərərli maddələri zərsisləşdirə bilmək funksiyasına malikdir. Həmin bu vena damarına biz deyirik qaraciyərin qapı venası. Bunu şəkildə də görə bilərsiniz ki, bağırsaqdan bir dənə vena ayrılır, gəlir, deməli qaraciyərə. İndi gəlim bu damarda maddələrin miqdarından da aşağı. Tox halda burada karbohidratların miqdarı çox olacaq. Çünki bilirik ki, bağırsaqdan həzm olmuş karbohidrat qaraciyərə gəlir. Acılduqda isə Qapu venasında karbohidratların miqdarı aydın məsələdir ki, az olacaq. Yəni bağırsaqdan karbohidrat gəlməyəcək acı olanda. Həmçinin qaraciyərin qapu venasında zərərli maddələrin miqdarı çox olacaq. Məsələn, zərərli amonyak e, gəlir və qaraciyədə sidik cöfərinə çevrilərək zərərsizləşdirilir. Sonra yenə şəkllə baxsanız görərsiniz ki, qaraciyərdən ürəyə doğru bir vena damarı çıxır. Orqanizmidə yeganə e, vena kapilyar vena damar ardıcıllığı qaraciyərdədir. İndi biz bayaq dedik ki, sidik çöphəri, zərərli amonyak e, gəldi qaraciyə, əsidi çöphərinə çevrildi qaraciyərdə. Deməli, bu qaraciyərdən çıxan venada sidik çöphərinin miqdarı necə olacaq? Artacaq. Sonra bu e, qaraciyərin venası gedir, açılır, qoşulur aşağı boş venaya və oradan da ürəyə gedir. İndi digər maddələrin miqdarına baxaq bu damarda. Toxalda qaraciyərə daxil olan karbohidrat, biz bilirik ki, gəl burada necə olur? Artığı depolanır. Ona görə də qaraciyərdən çıxan venoda karbohidratların miqdarı az olacaq. Acı olanda isə Qaraciyərə bağırsaqdan e, karbohidrat bildiyimiz kimi gəlmir. Qaraciyər e, depoladığı karbohidratı başlayır parçalamağa. Deməli qaraciyərdən çıxan vena da bu zaman karbohidratların miqdarı çox olacaq. Şəkllə bir də nəzər yetirsək görərik ki, qaraciyərə bir arteriya daxil olur və bu arteriya aortadan ayrılır. Funksiyası nədir? Qaraciyəri qidalandırmaqdır axı yəni biz bilirik qaraciyər də bir orqandır və qidalanmağa ehtiyacı var. İndi sorsanız ki, bu zərərli maddələrdən qaraciyər zərərsizləşdirə bilmədiklərini nə edir, necə edir? Bunu isə ötürür ödə, ödün axarı da bildiyimiz kimi hara açılır? 12 barmaq bağırsağa açılır və beləliklə orqanizminə